Haber bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa hər kəs videonu bəyənsin. Erməni köpək uşaqları kanalımızı dayanmadan şikayət edir. Bizə layıklarınızla kömək edin və videonun aşağısından Qarabağ Azərbaycandır yazın. Qazax rayonunun Ermənistanın işğalı altında olan 7 kəndi yaxınlarda geri qaytarılacaq. Bu barədə politoloq Elçin Aloğlu açıqlama verib. O iddia edib ki, Ermənistanın işğalı altında olan həmin 7 kənddən boşaldılıb və yaxın müddətdə Azərbaycana təhvil veriləcək. Qeyd edək ki, Ermənistan Qazax rayonunun 7 kəndini də 30 ildir işğal edib. Bu kəndlər hələ də işğalda saxlanır. Qazaxın kəndləri 1990-cı ilin əvvəllərindən işğal olunmağa başlanıb. Ermənistanın Azərbaycana qarşı əsassız ərazi iddiaları və təcavüzü təkcə Qarabağla məhdudlaşmayaraq digər bölgələri də əhatə edib. Dağlıq Qarabağdan 100 kilometrlərlə uzaqda yerləşən Qazax rayonunun kəndləri də 1990-cı illərin əvvəlindən artıq erməni işğalçılarının silahlı hücumlarına məruz qalırdı. Həmin dövrdə Sovet hökumətinin qərarına əsasən Qazax rayonunda olan bütün silahlar əhalinin əlindən alındı. Ermənistanla sərhəddə yerləşən Qazax rayonunda silahların kütləvi şəkildə yığılması nəticəsində yerli əhali silahlı düşmən qarşısında əliyalın vəziyyətdə qaldı. Rayonun milis şöbəsində cəmi 7 ədəd avtomat saxlanıldı ki, bu da güclü silahlarla təchiz edilən ermənilərin hücumlarının qarşısını almasını mümkünsüz edirdi. Bununla SRİ rəhbərliyi yerli azərbaycanlılara qarşı Ermənistan silahlı qüvvələrinin törədəcəyi soyqırma ideal şərait yaratdı. Konkret az xəbər verir ki, Qazax rayonu Ermənistanla 168 kilometrlik sərhəd zolağına malikdir. Qarabağ müharibəsinin ilk günlərindən çox əvvəl döyüşlərə hazırlıq görən Ermənistan Silahlı Birləşmələri Qazax rayonunun həm sərhəd kəndlərində yaşayan dinc əhalini mütəmadi ateşə tutur, evləri yandırır, malqaranı tələf edir və yağmurluyurdular. Ermənilərin ilk işğal etdiyi kənd sərhəddəki Bağanis ayrım oldu. Virtual Azərbaycan Bağanis Ayrım kəndi Cevanoyan veriyan avtomobil yolu üzərində yerləşir və xüsusi strateji əhəmiyyətə malikdir. Düşmən sözü gedən yoldan gələcəkdə daha rahat hərəkət etməsi üçün bu kəndi işğal etdi. Əli silahlı ermənilər keçmiş Sovet ordusunun hərbçiləri ilə birgə 1990-cı ilin mart ayının 23-dən 24-ünə keçən gecə Bağanis Ayrım kəndinə soxuldular. Martın 24-ü səhər saatlarında isə kənd erməni silahlıları tərəfindən işğal olundu. İşğal zamanı kəndin əli silahsız, günahsız əhalisinə qarşı tarixdə görünməyən divan tutulub. 600 nəfər əhalisi və 100-dən çox evi olan kənd talan olunub. Əhalinin kənddən çıxara bilmədiyi ev əşyaları və malqara ermənilər tərəfindən qarət edilib. İşğal zamanı ermənilər bir ailənin 39 günlük körpəsindən 79 yaşına qədər 500-lünü diri-diri yandırıblar. Bu kəndin əhalisinin çox az qismi sağ qalmışdı. 1992-ci il martın 8-də isə Qazaxın xeyrimli aprelin 27-sində Barxudarlı və Sofulu iyunun 8-də Yuxarı Əskipara, həmin ayın 11-də Qızılhacılı, 14-də isə Aşağı Əskipara kəndləri erməni işğalçıları tərəfindən işğal edilib. İşğal olunan 7 kəndin 7000-dən yuxarı əhalisi təcavüzə məruz qalaraq doğma evlərini tərk etməli olub. Kənd sakinləri rayonun müxtəlif yaşayış məntəqələrində məskunlaşıb. Onlar hələ də məcburi köçkün həyatı yaşayırlar. 2020-ci ildə 44 günlük vətən müharibəsində Azərbaycan ordusu işğal altındakı rayonlarımızı azad etdi. Noyabrın 10-da Azərbaycan və Rusiya prezidentlərinin həmçinin Ermənistan başnazirinin imzaladığı üçtərəfli bəyanatdan sonra Ermənistanın Qazax rayonu sözü gedən 7 kəndini Azərbaycana geri qaytarması məsələsinin tezliklə həll ediləcəyi gözlənilirdi. Lakin hələ ki işğalçı Ermənistan bu addımı atmayıb. Mənə qarşı təhqir, böhtan dalğası başladılıb, Arzuman Abdulkərimov, Sera Az Azərbaycanda özəl xəbərlər, araşdırmalar, təhlillər. Və müsahibələrin tək ünvanı Arzuman Abdulkərimov, əslən Qazax rayonundan olan politoloq Arzuman Abdulkərimov bu barədə açıqlamasında bildirib ki, Ermənistan bu kəndləri xoşluqla Azərbaycana təhvil verməsə, Azərbaycan ordusu bu kəndləri də azad edəcək. Qazax nə Qarabağ bölgəsidir, nə də orada ermənilər yaşamırdı və yaşamır. Buna baxmayaraq Ermənistan Qazaxın da kəndlərini işğal etdi. Bu da açıq-aşkar Azərbaycanın sərhədini pozularaq ərazisinin işğalıdır. Ona görə də Azərbaycan dövlətinin, Azərbaycan ordusunun tam hüququ var ki, sərhədimizin Qazax ərazisində Ermənistan tərəfindən pozulan hissəsini də kəndlərimizi azad edərək bərpa eləsin. Ordumuzun gücünü bilirəm. Qazaxın işğaldakı 7 kəndini uzağı bir neçə günə azad etmək mümkündür.